günler, vaxtınız xeyir olsun. ETV Xəbərin 15 buraxılışını təqdim edirik. Studiyada Aydanış Xəliyevadır. Əvvəlcə anonslara nəzər salaq. Müdafiə Nazirliyinin hərbi qulluqçuları təltif edildi. Prezident İlham Əliyev sərəncam imzaladı. Son 6 ayda 19 min hektardan çox ərazi mina və partlamamış hərbi sursatlardan təmizləndi. Mina Təmizləmə Agentliyi məlumat yaydı. Laçına köç davam edir. Bugün daha 15 ailə doğma yurduna qayıdır. Gədəbəyin Söyüdlü kəndində vəziyyəti araşdıran komissiyanın ilkin hesabatı dinlənildi. Amerika Birləşmiş Ştatlarında güclü tornado bir sıra dağıntılara səbəb oldu. Ölən və yaralananlar var. İndi isə daha ətraflı. Müdafiə Nazirliyinin hərbi qulluqçuları təltif edilib. Prezident İlham Əliyev bununla bağlı sərəncam imzalayıb. Sərəncamla Azərbaycanın müstəqilliyinin, ərazi bütövlüyünün qorunub saxlanılmasında xüsusi xidmətlərinə, öz xidməti vəzifələrini və hərbi hissə qarşısında qoyulmuş tapşırıqları yerinə yetirərkən fərqləndiklərinə görə 131 hərbi qulluqçu təltif olunub. Onlardan 21-i ölümündən sonra orden və medallara layiq görülüb. Hərbçilərdən 4-ü Azərbaycan bayrağı, 3-ü 3-cü dərəcəli Rəşad 9-u 3-cü dərəcəli vətənə xidmətə görə ordenləri ilə təltif edilib. Bundan başqa 34 nəfər vətən uğrunda, 16 nəfər ölümündən sonra, 22-si igidliyə görə, 20-si cəsur döyüşçü, 17-si döyüşdə fərqlənməyə görə, 1 nəfər su qovşanın azad olunmasına görə ölümündən sonra, 2 nəfər Xocavəndin azad olunmasına görə ölümündən sonra, 1 nəfər Kəlbəcərin azad olunmasına görə ölümündən sonra, eləcə də 1 nəfər ölümündən sonra olmaqla 18-i hərbi xidmətlərə görə medallarına layiq görülüblər. Dövlət başçısının digər sərəncamı ilə 5 hərbi qulluqçuya general-mayor ali hərbi rütbəsi verilib. Azərbaycanın zərurət olduğu təqdirdə sakinlərə yardım etmək təkliflərindən özlərini erməni sakinlərin nümayəndələri kimi təqdim edən şəxslər tərəfindən hər vəclə imtina olunması erməni tərəfinin bu məsələdən öz dar siyasi məqsədləri üçün istifadə etdiyini göstərir. Bu fikirlər Azərbaycan Xarici İşlər Nazirliyi Ermənistan Xarici İşlər Nazirliyinin 24 iyun tarixli bəyanatına dair şərhində əksini tapıb. Sənəddə Laçın sərhəd buraxılış məntəqəsinin fəaliyyətinin müvəqqəti olaraq məhdudlaşdırılmasının blokada və etnik təmizləmə kimi təqdim edilməsi Ermənistanın saxta təbliğatının tərkib hissəsi olduğu bildirilib. Görünür ki, Ermənistan tərəfi buraxılış məntəqəsi təsis edilən gündən yüzlərlə erməni sakinlərin azərbaycanlı sərhədçilərlə qarşılıqlı anlayış və əməkdaşlıq ruhunda hər iki istiqamətdə keçidini həzm etməyərək bu kimi təhrikçi addımları təkidlə davam etdirməkdə maraqlıdır deyə bəyanatda vurğulanır. Yeri gəlmişkən, bugün Beynəlxalq Qızıl Xaç Komitəsinin Qarabağın erməni sakinlərini Laçın sərhəd buraxılış məntəqəsindən keçməklə Ermənistana aparmasının görüntüləri yayılıb. Erməni sakinlər məntəqədə sənədləri yoxlanıldıqdan sonra heç bir maneə olmadan Ermənistana gediblər. Doğma yurdlarına qayıdacağı günü səbirsizliklə gözləyən daha 15 Laçınlı ailə üçün tarixi gün yetişib. Bugün daha 53 nəfər boya başa çatdığı torpağa qayıdır. Qarabağda aparılan quruculuq işləri çərçivəsində onların evləri yenidən tikilib. Sakinlər vaxtilə yaşadıqları evlərində məskunlaşacaqlar. Köç karvanı Qaradağ rayonundakı Qobu Park 3 yaşayış kompleksindən yola salınıb. Hər gün bugünə qədər elə bil ki, oturanda, duranda, yatanda bax o bütün xatirələr gözümün qabağından gəlirdi, gedirdi. Bax, indinin özündə buradayam, ancaq elə bil ki, Laçının küçələrində gəzirəm. Baxıram hər yerə, çox səfalı yerlərimiz olur. İlk çatan kimi o Həkər çayının şırıldısını eşitmək nəyə desən dəyər. Sandığım var. O vaxtı mənə cehiz vermişdi atam anam. O sandığı mən Laçına qaytarıram. La danışmaq həmi sevinçlidir, həmi kədərlidir. Ona görə kədərlidir ki, 30 ildən sonra bu gözəl günə çatmaq üçün çox şeyliydik. Həyəcan keçirirdik. Tarix abidə vardı bizdə. Oranı çox gedib ziyarət edirdik gənclik vaxtımızda.
Elə şəhərin özü mənim üçün bir ziyarətdir. O girişi mənim üçün bir ziyarətdir. Yenidən qurulan, abadlaşan Laçın bu dəfə əcnəbi diplomatları qonaq edib. Belə ki, Azərbaycanda akreditə olunmuş 33 ölkə və 10 təşkilatdan ümumilikdə 60-a yaxın diplomat və hərbi addaşı, eləcə də onların ailə üzvləri Laçına səfər edib. Burada müxtəlif ölkələri və təşkilatları təmsil edən 60-a yaxın nümayəndə var. Bugün onlar üçün yadda qalan günlərdən biridir. Çünki yenidən qurulan Laçının ilk xarici diplomat qonaqlarıdırlar. Onlara Ermənistanın bir sərhədçimizin yaralanması ilə nəticələnən son təxribatlar haqqında məlumat verilib. Bildirilib ki, silahlı təxribata qədər Xankəndə yaşayan erməni əsilli sakinlər bu yoldan çox rahat şəkildə, yəni maneəsiz istifadə ediblər. Hazırda da Beynəlxalq Qırmızı Xaç Təşkilatının vasitəçiliyi ilə tibbi evakuasiya keçidinə şərait yaradılır. Xarici diplomatların diqqətinə çatdırıldı ki, Ermənistan tərəfi sərhəd buraxılış məntəqəsindəki hazırki vəziyyətdən təbliğat vasitəsi kimi istifadə edir. Bəzi Avropa siyasətçiləri də gəlib körpünün digər hissəsində dayanıb, həqiqəti əks etdirməyən bir tərəfli məlumatlar paylaşırlar. Fikrimcə tezliklə bura dünyanın hər yerindən turistləri cəlb edən kurort şəhərci olacaq. Sanki alp kurortlarının təkrarını yaşayıram. Biz Qırğızistan olaraq burada infrastruktur layihələrinin reallaşdırılmasında maraqlıyıq və dövlət səviyyəsində bunu ifadə etmişik. Belə ki, keçən il həm Qırğızistan, həm də Azərbaycan prezidentlərinin qarşılıqlı səfərləri baş tutdu. Xüsusilə də Qarabağ regionunda görülməli çox iş var və biz bunun bir parçası olmaq istəyirik. Mən çox rahatlıqla Macarıstandan bura gəldim. Burada çoxlu dəyişikliklər baş verib. Bir neçə gün Şuşada oldum. Burada yeni evlər tikilib. Hansılardakı qaçqınlar yerləşdiriləcək? Onlar əvvəllər burada yaşayıblar. Lakin işğaldan sonra getmək məcburiyyətində olublar. Mən şadam ki, onlar yenidən geriyə qayıdıb burada yaşaya biləcəklər. Səfər çərçivəsində 1200 Laçınlını işlə təmin edəcək Aqrosənaye Parkı da ziyarət edilib. Burada 46 şirkət fəaliyyət göstərəcək. Ardınca qonaqlar Bayraq Meydanı və Həkəri Çayı sahilində salınan Laçın Bulvarını gəzib bol-bol şəkil çəkdirdilər. Səfər çərçivəsində həmçinin Laçının Zabux və Zəngilanın Ağalı kəndində də olublar. Burada qonaqlara Ağalıda tətbiq olunan Ağalı kənd konsepsiyası haqqında ətraflı məlumat verilib. Təbii ki, belə uzun yol qət edib Ağalının əbədi sakinləri ilə söhbət aparmamaq mümkün deyildi. Odur ki, elə ən səmimi söhbətlərlə səfərimiz də, sürətimiz də sona çatır. Rəqsanə Nəzirova, Zaur Ağamir, İTV Xəbər, Laçın. Zəngilanın Ağalı kəndində minalardan və partlamamış hərbi sursatlardan təmizləmə üzrə işçi qrupunun iclası keçirilib. İclasda qeyd edilib ki, bu ilin müvafiq dövrü ərzində işğaldan azad edilən bölgələrdə 19 min hektardan çox ərazi mina və partlamamış hərbi sursatlardan təmizlənib. 9150 mina və partlamamış hərbi sursat aşkar edilərək zərərsizləşdirilib. Şərqi Zəngəzur iqtisadi rayonuna daxil olan Cəbrayıl, Qubadlı və Zəngilan rayonlarında prezidentin xüsusi nümayəndəsi Vahid Hacıyev çıxış edib. Qarşıya qoyulan hədəflərə çatmaq üçün torpaqlarımızın minalardan və partlamamış hərbi sursatlardan tam təmizlənməsinin qarşıda duran əsas vəzifələrdən biri olduğunu diqqətə çatdırıb. Gədəbəyin Söyüdlü kəndində vəziyyəti araşdıran komissiyanın ilkin hesabat iclası keçirilib. Komissiyanın sədri Ekologiya və Təbii Sərvətlər Naziri Muxtar Babayev aparılmış monitorinqlərin ilkin nəticələri barədə baş nazirə məruzə edib. Bildirilib ki, ərazidə ətraf mühitə təsirlər qiymətləndirilir, o cümlədən su və torpaq nümunələri götürülərək analizlər aparılır. Havanın keyfiyyəti yoxlanılır. Qeyd edilib ki, Söyüdlüdə fəaliyyət göstərən şirkətdən ekoloji normalara tam riayət etməsi tələb olunur. Baş nazir Əli Əsədov sakinlərin sağlamlığının və ətraf mühitin qorunması ilə bağlı vətəndaşların müraciətlərinin ən ciddi şəkildə araşdırılması və vəziyyətin qiymətləndirilməsi işlərinin davam etdirilməsi üçün müvafiq tapşırıqlar verib. Aparılan monitorinqlərin və qiymətləndirmənin yekun nəticələri barədə ictimaiyyətə əlavə məlumat veriləcək. Davam edirik. Kreml Wagner özəl hərbi şirkətinin rəhbəri Yevgeni Prigojinə qarşı başladılan silahlı üsyana təhrik ittihamı ilə bağlı cinayət işinin ləğv ediləcəyini bəyan edib. Həmçinin onun Belarusa köçəcəyi bildirilib. Artıq Prigojin və Wagner döyüşçülərinin Rostovu tərk etdiyi xəbər verilir. Yerli sakinlər onları alqışlarla yola salıblar.
Wagner özel hərbi şirkətinin təsisçisi Yevgeni Prigojinə qarşı cinayət işinə xitam veriləcək. Bunu Kremlin sözçüsü Dmitri Peskov bildirib. Onun sözlərinə görə Rusiya prezidenti Vladimir Putin Belaruslu həmkarlıya telefon danışığında Aleksandr Lukashenko'nun qan tökülməsini və daxili qarşıdırmanın qarşısını almaq üçün Wagner ilə bağlı məsələdə vasitəçilik etməsi barədə razılığa gəlib. Peskov deyib ki, Lukashenko Prigojin ilə 20 ilə yaxındır ki, şəxsən tanışdı və onun şəxsi təklifi Putin ilə razılaşdırılıb. Kremlin rəsmisi razılığa əsasən Prigojinin Belarusa köçəcəyini bildirib. Silahlı üsyana qoşulan Wagner döyüşçülərinə gəlincə, Peskov deyib ki, hakimiyyət onları təqib etməyəcək. Qeyd edək ki, ötən gün axşam saatlarında Moskva və Prigojin Lukashenkonun vasitəçiliyi ilə kompromis əldə ediblər. Prigojin Lukashenkonun Wagner qoşunlarının irəliləyişini dayandırmaq və vəziyyətin gərginliyini azaltmaq təklifini qəbul edib. Artıq Prigojinin Rostovu tərk etdiyi bildirilir. Həmçinin Wagner döyüşçülərinin də Rostovdan çıxaraq öz səhra düşərgələrinə yollandığı məlumat verilir. Eyni zamanda TASS xəbər agentliyi bütün ağır texnika, o cümlədən tanklar və Wagner qırıcılarının Rostovdakı Cənub Hərbi Dairəsinin qərargahı yaxınlığındakı ərazini tərk etdiyini xəbər verib. Sosial mediada paylaşılan videolarda Wagner-ə məxsus hərbi maşınların keçdiyi vaxt yerli sakinlərin onları alqışlarla yola saldığı, Wagner-i dəstəkləyən şüarlar səsləndirdiyi və döyüşçülərlə foto çəkdirdiyi görülür. Artıq avtomobil yollarına tətbiq edilən bütün məhdudiyyətlər də aradan qaldırılıb. Antiterror rejiminin isə yaxın gələcəkdə ləğv ediləcəyi bildirilib. Liman, Avdiyevka və Marinka. Rusiya qoşunları əsas səylərini məhz bu istiqamətlərdə cəmləşdirib. Ukrayna Silahlı Qüvvələrinin baş qərargahının yaydığı məlumata görə bu üç şəhər istiqamətində gün ərzində 29 toqquşma qeyd alınıb. Rusiya ordusunun hücum hərəkətlərinin uğursuz olduğu vurğulanıb. Rusiya Müdafiə Nazirliyinin məlumatına əsasən isə gün ərzində Ukrayna Silahlı Qüvvələri Donetsk və Zaporojye istiqamətlərində uğursuz hücum əməliyyatları keçirib. Ukrayna diqqətini əks hücumun məqsədlərinə çatmağa cəmləyib. Bu barədə Ukraynanın Xarici İşlər Naziri Dmitro Kuleba Twitter səhifəsində yazıb. O bildirib ki, əks hücum zamanı ərazilərin azad edilməsi ölkənin hərbi və siyasi rəhbərliyinin diqqət mərkəzində qalır. Kuleba bu kontekstdə rəsmi Ukraynaya yardım göstərən tərəfdaş ölkələrin dəstəyini vurğulayıb. Маємо розуміти, що поки Росія контролюватиме хоча б один квадратний метр нашої землі, вона матиме простір цього квадратного метру. Amerika Birləşmiş Ştatlarında baş verən güclü tornado Texas və Wyoming ştatlarında güclü dağıntılara səbəb olub. Məlumata görə təbii fəlakət nəticəsində Texas ştatının şimalında yerləşən Matador qəsəbəsində bütün evlər dağılıb, infrastruktura ciddi ziyan dəyib. Bölgədə 700 ev elektrik enerjisiz qalıb. Fəlakət nəticəsində azı 3 nəfərin həyatını itirdiyi, onlarla yaralanan olduğu bildirilir. Wyoming ştatında isə tornado kömür mədənlərinin yerləşdiyi bölgəni vurub. Nəticədə 8 mədən işçisi yaralanıb, kömür hasilatı dayandırılıb. Tornado həmçinin filizin emalı zamanı ayrılan təhlükəli kimyəvi materialların ətrafa yayılmasına səbəb olub. Çili hökuməti güclü yağışın səbəb olduğu daşqın səbəbindən ölkənin bir neçə bölgəsində fövqəladə vəziyyət elan edib. Bu barədə ölkənin Daxili İşlər Nazirliyinin Twitter səhifəsində qeyd edilib. Məlumatda indiyədək 3 nəfərin itkin düşdüyü bildirilir. Mindən çox insan müvəqqəti sığınacaqlarda yerləşdirilib. Təbii fəlakət nəticəsində 200-dən çox yaşayış evi yararsız hala düşüb. Bundan əlavə güclü yağış bir neçə çayın məcrasından çıxmasına səbəb olub. Çinin paytaxtı Pekin isə anormal istinin əsarətindədir. Artıq üçüncü gündür ki, şəhərdə temperatur 40 dərəcədən yüksəkdir. Şəhər administrasiyasından əhaliyə temperaturun pik həddə çatdığı saatlarda çölə çıxmamaq tövsiyə edilib. Həmçinin açıq havada görülən işlər dayandırılıb.
Sabahtan ölkədə bir həftəlik bayram tətili başlayır. Qurban bayramı və Silahlı Qüvvələr günü ilə əlaqədar tətil günləri 26 iyun 2 iyul tarixlərini əhatə edir. İş və istirahət günlərinin ardıcıllığını təmin etmək məqsədi ilə 2023-cü ilin 27 və 30 iyun iş günləri ilə müvafiq olaraq 24 və 25 iyun istirahət günlərinin yerləri dəyişdirilib. Daxili İşlər Nazirliyinin Baş Dövlət Yol Polisi İdarəsi Qurban Bayramı ilə bağlı hərəkət iştirakçılarına müraciət edib. Onları küçə və yollarda təhlükəsizlik qaydalarına ciddi riayət etməyə çağırıb. Bayramla əlaqədar geliş günləri şəhər sakinlərinin rayonlara və bölgələrdəki istirahət mərkəzlərinə səfər etmələrinə şərait yaradacaq ki, bununla da avtomobil yollarında nəqliyyat hərəkətinin intensivliyini yüksələcəyi ehtimal olunur. Vətəndaşların mənzil başına sağ-salama çatması, bayramı xoş əhval ruhiyyə ilə keçirməsi üçün səfərə çıxmasından əvvəl ilk növbədə avtomobilin texniki vəziyyətinə diqqət yetirməyi, yol boyu qaydalara ciddi riayət etməyi, sürücülərlə yanaşı sərnişinlərin də təhlükəsizlik kəmərlərini bağlamalarını, yorğun, yuxusuz halda sükan arxasına əyləşməməyi tövsiyə edirik. Şuşada Muğam Aləmi 6-cı Beynəlxalq Musiqi Festivalı keçirilir. Festival çərçivəsində Mədəniyyət Paytaxtının müxtəlif mədəni və tarixi abidələrinin yerləşdiyi ərazidə konsert proqramları təşkil edilib. Qeyd edək ki, işğaldan azad olunandan sonra ilk dəfədir ki, Şuşada Muğam Aləmi Beynəlxalq Musiqi Festivalı keçirilir. Muğam Aləmi 6-cı Beynəlxalq Musiqi Festivalının konsert proqramları Şuşada keçirilir. Musiqi beşiyimiz olan Şuşanın mədəni və tarixi abidələrinin yerləşdiyi məkanlardan muğam sədaları eşidilir. Mədəniyyət paytaxtı Şuşanın tarixi abidələrinin yerləşdiyi ərazilərdən muğam sədaları eşidilib. Heydər Əliyev Fondu və Mədəniyyət Nazirliyinin təşkilatçılığı ilə baş tutan festival çərçivəsində eyni vaxtda Şuşadakı Yaradıcılıq Mərkəzi və Xurşidbanu Natəvanın evinin qarşısında konsert proqramları təqdim edilib. Musiqiçilər çahargah, şur kimi kompozisiyalarla tamaşaçıların zövqünü oxşuyub. Bu torpaqlara, bu necə deyərlər, bu buraların həsrətindən yaşamış bir insan kimi çox şükürlər olsun ki, bu günlərə muğamatımız elə bil özünə qayıdıb, öz torpağına qayıdıbdır. Bax, torpaqlar da sevilir həqiqətən də. Bugünkü biz buradayıq, bu Şuşadayıq və o doğrudan da hansı bir möcüzəli bir aləmdir, hansı bir möcüzəli bir dünyadır ki, biz o dünyanı indi izləyirik. Azərbaycan mədəniyyətinin ayrılmaz parçası olan muğamın icazkar ritimləri eyni vaxtda Bülbülün ev muzeyinin həyətində və Qarabağ otelinin qarşısında da səslənib. Bu dəfəki festivala Azərbaycanla yanaşı Böyük Britaniya, Hindistan, Yordaniya, İraq, İsrail, Misir, Özbəkistan, Tacikistan, Türkiyə və Yunanıstandan olan nümayəndələr də dəvət olunub. Onu da qeyd edək ki, işğaldan azad olunandan sonra ilk dəfədir ki, Şuşada Muğam Aləmi Beynəlxalq Musiqi Festivalının konsertləri təşkil olunur. Azərbaycana təkrar gəlməkdən məmnunam. Mən birinci Muğam Festivalına da qatılmışdım. Bu dəfə konsertdə Səkinə İsmailova ilə maraqlı bir çıxış etdim. Azərbaycanda muğamın inkişafına böyük diqqət var. Gənclərin də bu sahəyə marağını gördüm. Çünki festival boyunca biz təkcə məşhur parçaları deyil, gənclərin də ifalarını izlədik. Bu, ənənələrin yaşadılması deməkdir. Muğam xalqın ürəyidir. Bundan öncə də Türk soyun tədbirində iştirak etmək üçün həmkarlarım burada olmuşlar və Şuşa haqda fəxrlə danışırlar. Mənə də qismət oldu Şuşanı görmək. Yol boyu dağılmış yerləri görmək məni sarsıtdı. Digər tərəfdən isə gedən quruculuq işləri sevindiricidir. Onu da qeyd edək ki, işğaldan azad olunandan sonra ilk dəfədir ki, Şuşada Muğam Aləmi Beynəlxalq Musiqi Festivalının konsertləri təşkil olunur. Vurğun Mədətov, Tahirə Tağıyeva, Ramin Mehdi, Zeynəb Fərəlzadə, İTV Xəbər, Şuşa. Və sonda Nigeriyalı yeniyetmə Filip Salomon bir ayaqla ip atlama üzrə dünya rekordunu təzəliyib. O, yarım dəqiqədə 153 dəfə ip atlayaraq əvvəlki rekordsmen Bangladeşli Rasel İslamı geridə qoyub. Yeniyetmə iplə atlamaya digər idman növlərinə olduğu kimi daha ciddi münasibətin göstərilməsini, gələcəkdə bu növ üzrə də beynəlxalq yarışların təşkil olunmasını arzuladığını bildirib. Bu saatlıq bu qədər. Sağ olun, salamat qalın.